Ya sağ mən onu gətirib verdim sapyorlara, rəhmətli Zakir deyirlər ki, nə, bu yaman münasibət eldi yaxşı. O münasibət elsiz minanı gecə bax belə kimi çirmirdi qolunu, gecə tapırdı. Zərərsizləşdirirdi. Bizi dörd getmişdi. Belə gedirdin minaya yaxınlaşanda tüylərini çəkirdi belə. Bədən dərini çəkirdi. Ha. Bunları o sağ söz gətirdi bizə. O biri sağsa, o da kapitan. Qarayağınız olandı, deyən o belə rus idi deyəsən, çəf eləmirəm, amma qarayağınız rus dilli idi. O da bizə strelanı atmağı zadı öyrətdi və strelanı yerindəydi raketin. Ki, hardadır? Gəncədə, desant vasikada hansı blokda deyirdi. 8 nəfəri orada getdi, Kasaviki ağız söz uzatdı. Getdi, o boksdan da sinagazı götdü, yeşili. 2 dənə, hər yeşili 2 dənə raket vardı. Strela, istəyə gedən. Götdü, yapardıq. Vertolyotları onunla vurduq. 2 dənə, birini ondan, bir dənə samolyotu Arif gil apardı. Azər müəllim vardı ondan, amma birincini o danalığın dağına Kəlbəcər üzə düşdü. Spanakirtdən, Xankəndindən yük apardı, böyük. MiG-26 böyük idi. Samolyotu idi. Yəni vertolyotu idi. Birini amma birincini vurduğumuz, o sarı-qırmızı vertolyotlardandır, onu TŞK ilə vurduq. O TŞK-nı da Akopkamardan götürmüşdü, yerimənin tiyaqajın üstünə bağlamışdılar. Onu vurdu, o qaçanda ikisi üçünə qaçırdı, onlar da rəhmətli Afiyat vurdu. Qabil var idi, Aqsudan idi, sonra onu Aqsuda rəisi olub, bir narkoman gülləyinə vurmuş. Hə, bilirsən nə oğlan idi o? Getdi o, bizim mənim yanımda idi kəşfiyyatı, Şixov batalyonundan gəlmişdilər, 8 nəfə. Ha, bilirsən nə oğlan idi o. TŞK-nı, tiyaqazın içindən gəvəni götdü, qatladı, qoydu çiyninə, heç olmasa bir 15-20 kilo gəvə, 100 kilo da TŞK. Aldı çiyninə, bəlkə 1 kilometr dağa çatdı yanımıza. Həmin TŞK-ya gətdim mən, Toğanada püskə qardım qabanı, qarol, zadla, qayqa yoxdur onunla. Ölçdüm, düzeltdim. Həmin TŞK ilə qırmızı vertolyotu vurduq. Vertolyotun səbədəsini burada pamyat qoymuşduq. Sonra alüminium deyə doğradılar, satdılar biz oradan çıxandan sonra 94-də. Ona pamyat deyə, ona yadigar qoymuşduq ona. Müşfiq, Abdullah, burada Azad, Mətləf. Üçünü qoymuşdum, orada Köroğlu qarşı deyir. Onun arasına dedim, o yüzə biz vura bilməsək, düz sizin üstünüzə gələcək. Burada TŞK ilə şeylə motoru vur. O Mətləvi ilə öyrətmişdim, dəqiq vururdu. Onun da lenti yox idi. Padronumuz vardı, lenti yox idi TŞK-nın. Getdi o zibilxanadan, Gəncənin zibilxanasından. Cəmi cümlətənin 40-40 belə paslı lentlər tapdım. Gətdik, çaladıq, düzəltdik 12 dənə. 3 qoyduq, çünki onu bağlamağa yeri yox idi. Davada vatanda əl üstə qalxırdı. O Mətləv da güclü oğlan idi, Ayşim, bəs saxlayırdı onu. 3-3 atırdı. Sağ tərəfki motoru vurmuşdu. 2 motoru varmış onun. 2 olurmuş qoşa. Sağ tərəfki vurmuşdu. Orada biz o yüzə strelanı tutduq, tutmadı strela. O rus dedi ki, uzaqdır. O 4 kilometrdən artıq dedi. Ona görə bu onu tutmadı. Bəri keçdi. Tez otduq o Kəlbəcərdə yol evində idi. Otduq gəldik bəri. Gəldik bəri. Yol, bəriki yol evində Kəlbəcərli cəmaat var. Dedi, vertolyotu sizin uşaqlar vurdu. Tüstülüyə getdi. Dəyən kəpəzə düşdü. Tez gəldi kəpəzdə o axranalar, Bəhlul kişi vardı rəhmətə yevindi. O dedi ki, aya dedi, burada gözlədi, ikinci qaltağa düşür, elə yenirdi deyir getkədə, tüstü buraxa. Amma addadı o tərəfə. Gəldi Sarısuya dedi, keçdi. Ola da dedi, keçdi. O da gəlib bunların altına keçəndə, üç dənəsini motora vurub. Gəlib belə keçəndə üstdən aşağı 7-62 ilə üçü də, nə təri döşəmişsə də, içində 13 nəfər ölmüşdü. Qalan da yaralı. Oradan gəlib Emini bulanda düşüb. Emini bulanda düşüb. Oradan rasiyanı deyilə, bizə Hüseyin Ağa müəllim dedi. Rasiyada hamısı KQB-nin arxivində var. Hüseyin Ağa müəllim dedi ki, halaldır, nə qarifsiniz, nəyinə vurur, deyin belə-belə. Amma çatmadıq. Biz gəldik Tozana ki, orada düşübdü, yaralılar vertolyotu deyiblər ki, belə-belə vertolyotu vurdular. Bir belə yaralı var, bir belə ölən var. Sonra onu bir ayrı vertolyot cinanı alıb gətirib ortakən də düşürdən də
Ağzakende, aşağı Ağzakende. Burada El Eskil görür, El Esar Teriyer'in mayordu. Şimdi durur. Onlar görür, Kradaboy'un topuna vurmuşlar. Kuyruğunu vurur, öyle bir ne diyor, boru, ne vurur? Onu orada koymuştuk bizim çastın yanında, hatireydi. Gelen gezen uşaklara da gösterirdi. Sonra da onun zadını sattılar. Alminyumuzu da sattılar, gitti. Bu boyda əziyyətin qabağında, sonra çıldırana kimi getdik. 15 gün bizi çıldırana Nəcməddin saxladı, qoymadı irəliyək. Onu niyə saxladı? Valla o deyirdi ki, sizə kimə mi? Sonra gəldi çıldırana nə desə yaxşıdır sentyabrın 9-da. Siz avqust ayında ləğv olmuş batalyonsunuz, burada nə gəlsiniz? Əgər o 15 günü biz orada saxlamasaydı, bir həftəyə Qarabağ boşalırdı. Biz getdik Akara yolu varı. Orada profkada maşınlar salıb, bir-birini köş maşın salmışdı. Doşanın vəngindən gedib Xan kəndinə baxırdıq biz. Xaçın üstündən qayda. Duruyuklə baxırdıq oradan. Xan kəndi köçüb gedirdi, boşalırdı. Nəcməddin qoymadı. 15 gün biz orada saxladı və mühasirəyə saldırdı. Mamedin maşınına 12 nəfər yaralı, bir dənə oğaza 12 nəfər yaralı qoydum. Bir uşaq gəlirdi, buradan qan bax belə, bayaq qalıqa tutub. Qan belə daşır. Onu Mamedin də qucağına qoydu. Ayrıca yox. Axırıncı özüm çıxanda gördüm ki, bir dənə Ural maşın dayanıb yolun içində. Kuzadan qan axır. Baxanda gördüm, hamısı yaralı içində zarıyır. Şoför orada qoyub, maşın yatıb. Orada qoyub, qaçıb. Çıxdım ki, bu Namiq var, mənim döyüşçümdür. O, əlində bir hasa, bir adam var, oturur orada ağlayır, yalvarır, ay dayı öldürmə məni. Bu da söyə söyə, həmi Namiq ağlayır, həmi o ağlayır. Namiq onu döyür, söyür. Dedi, mənə deyən, Azərbaycanlıdır, bunu öldürürsən? Dedi, hanı dedi zaten. Əjdərlə Afət hanı deyəndə elə bil başıma dağ uçdu, qaldım altda. Mənim ən deməli güclü kəşfiyyatçıların döyüklərim. Hanı deyəndə gündüz var, o da indi bu dəqiqə Rusiyyətdədir. Dedi ki, nə, bu gəldi dedi ki, BMP-ni orada qoyub, iki yol bağlıydı. Gəlib ki, Ural orada da BMP-ni tərkib biri, BMP biri. Gəlib deyir ki, 18 nəfər, qala 15-in uşaqları qalda kujində orada. Afət də tərpəndə otdu, zada əjdər donla. Getdi əjdər yuxarıda plemotda oturub. Afət də sürüb gediblər. Ya, elə bildim, dağışda qaldım altında, əsgər var, 4 il orada çıldıranda olub, çıldıranda uçaq idi, çöktü idi, oranın qeydiyyətində idi. Oraları məndən də yaxşı tanıyırdı. Dedim, əsgər, buraları sən məndən yaxşı tanıyırsan, düzdür, mən də yaxşı tanıyıram, amma sən məndən yaxşı tanıyırsan, 4 il burada dana otarırsan. Hardan geçsək onlara kömək edə bilər, dedi, ancaq belə gedək görək başlarını qata bilirikmi. Biz elə belə gedək, gördüm, BMP bərk gəlir, ata-ata, plömet çiriyir. Qılıçdan belə baxanda gördüm, BMP-ni bərk sürür təpəs aşağı. Bunlar da bu, orada əsirlikdə qalanır. Bu BMP-nin böyrünə qaça-qaça gəlirlər. Gəldi, çıxdı. Orada da o yaralıların Uralını qoşdu BMP-yə, həmin Afət rəhmətlik. Əjdər rəhmətlik də otur Uralının rolunda çəkdilər, gətdilər. O yaralıları da xiləs elədik. Gəldi, çıxdı, gəldi. Kamarov qavamızı kəsir, dedim, Nəcməddin Sadıqovla sən verirsən. İndiyənə kimi erməni bizə qırad atmırdı. Nətər oldu, sən getdin məzuniyyətə, başladı erməni qırad atmağa. Ondan sonra Ağdərədə, rayonun özündə, gecə səhərə kimi deyirəm ki, rasiyada 515 mərkəz, maksuda cavab verir, eşdirəm, 515 maksuda eşdir. Deyirəm, dəmirlərin qəbirsanlığına texnika gəlir. Deyir, panika yayma, can yataq, gül yataq bizdədir. Deyirəm, əgər can yataq, gül yataq bizdəsə, biz qlobusun yanında nə gəlirik, gedik orada, biz də gedik orada, burada nəyə durmuşuq? Mənə söhür. Rasiyada. Bunun hamısı KKB-də, lentdə var. Bütün rasiyalar hamısı orada KKB-də yazılır. Mən ona söyürəm, o mənə söyür. Deyirəm, erməni gəl, deyir erməni deyir bizimkilər. Səhər işıqlaşanda bizim səngəri minamiyyotla ateş atdılar, minatanlarla. Biz belə şəkildi aşağı, sonra mən qaytardım uşağı səngərə. Dedim, o çünki atata belə gedirdi, aşağı gedirdi. Uşaq bizim başımız üstündən gedir minamiyyot. Deyirəm ki, bir dənə BMP-2 gəlir, bir dənə də T-72, bizim Bərdə postuna tərəf, Qlobusa tərəf. Deyir, bizimkilərdir. BMP-2
belə-belə gəl amma tez bir şey ağır-ağır qalxır. Elə yala çıxanda qlobusun üstünə. Çıxan kimi BMP-ki birinci papravəndin evlərini vurdu. Hasevi də vurursa yanırdı. Tezmiş ki çıxanda səngəri bərdə postu deyəsən ora, səngərin üstə bax belə eşdirdi. Amma axşam Salih gəlib şeyləyəndə xanların... Xanlar batarıdır. Bəli, o da zalın sağ əli idi Nəcmədinin. Bir oğlacını da dalaya qoydu. Gəlib qol çəkdirəndə Zakir rəhmətliyə bizim zam komandir batalyonu idi. Dedim Zakir, yenə nəsə bu, o oyundur. Bu qol çəkdirməkdə nəsə oyun oynurlar. Helə də oldu. Gəldi tərtərdə, da biz axıra 8 nəfər qaldıq. Təmiz hamuru çıxartdıq. Ya bir-iki yaralı da çıxartdıq. Meyitləcə, amma bir neçəsi qaldı bura. Birini qaçırdı, BMP-ki vurdu, şilti-şilti oldu. Sənəyə tutuş, ələ-gələs olmadı. Hamısı prizmirik saldatlar. Prizmiriklər, təzə yeni çağırılanlar, yeni çağırılmış uşaqlar. Bizdə də vardı yeni çağırılmış uşaqlar. Mənim xalam nəvəsi vardı, miniyyət üstü öldü, İrşad. Onunla göndərdim, dedim ədələt, qərbətdən o da yaralıydı, ədələtdən qısasda yaralıydı, o vaxt çərçəkdə yaralanmışdı. Dedim ədələt, bu birdən qayıdar, bunu qoyma qayıdar, aparın. O 18 yaşında olan uşaqların hamısını göndərdim, dedim apar, Tərtər çayından Addat çaylıya tərəf, çıxın gedin. Bu da sağ, amma qayıtmayan ədələtdə təhlükdə dedim ki, bunu qoyma qayıdar, çıxın gedin. Biz 8-imiz qalmışdıq. Biz də, də gördüyü üzrə BMP-ki gəlir, Eldar var, durur bir dəqiqə ballı qayada, qoca kişidir. Məndən də hələ bir 2 yaş böyük, 3 yaş böyükdür. O, bir də rəhmət deyəcəklər. Taqqa taqqa atı, ay dedim atmayın, o 2 kilometr vurur, sən 400-500 metrsə, 1 kilometrsə, atmayın. Sözümə baxmadılar, vurdular o BMP-nin üstündə ikisi, Ermənistanda bayrağını sancıqlar, ikisini saldılar. İndi əcdərin gülləsi dəydi, Eldarın ki, obşum ikisi düşdü BMP-nin üstündə. Vurdular. İkisi yıxılan kimi BMP biz olan yeri döşəmədi mi? Amma elə daşlar var ki, daşa dəyir, daşdan belə-belə qəlpə qoyur. Dedim, hə, o BMP bizə bir şey eləmir, amma daşın qəlpəsi bizi qıracaq. Girdi yarıya, oyca sarı. Həmin uşaqlardan bir afət rəhmətə gedib, əcdə rəhmətə gedib. Sonra öbürlər də bir də Zakir rəhmətə gedib. Ələs durur, Şama vardı, Şam caddı, təhlədən. Ona mən öz veçmiş onu verdim, dedim, get, otur. Sviyaz maşınına gedim. Bu zalim qızı aparıb, mənim veçmiş onu da, öz veçmiş onu da qoyub, Sviyaz maşınına qayıdıb, bir də görümüzə gəldi, böyrümüzə. Söydüm, İraqın içində atası rəhmətə gedib, köpək qızı, nəzisən, demə, sizdən artıq da öləmə. Belə ürəkli qızıdır. Yə, durur bir əqo. Belə yenəndə o tərəf tubulqalıq var, hızırlıq. Dedim, yavaş-yavaş, qaşmayın, yavaş-yavaş yenək. Elə biləcəklər ki, onlardanıq da. BMP bir gəlir ermənidən yoluna, oratak deyirlər, daşlı safhozu idi ora. Oradan bəri, bizi gördü mü, görmədi mü, bir dənəsini atdı. O da göydə partladı, o 500 metrdə partlayır, bizə çatası deyil, çox uzaq idi. Biz heç söhük qanını elimizə alın, bilirik ki, bizə çatmayacaq, hara qaçırıq. Kölün arası girəndə asla qaçan aymam qanını. Çığırına düz çaya, orada nəzik su var çay, Ağdərənin içində. Çay aşağı gələndə bir yaralı göndərmişdik. Onu da zadın altında qoyublar, köprünün altında qoyub, yoldaşları qaçıb çıxdı. Bilmirdim hazır batırıyorlar, heç soruşmadım da. Onu da rəhmətli afət zadı şəlləndi bizim uşaqlar zadın arasında. Dedi, ya bala, bə səni göndərim, niyə burada qoyub? Dedi, yoldaşlarım dedi, apara bilmirik, silahım da götürlər, getdilər. Da bilmədim haranı batırıyorlar, düzüladım, yadımda deyil. Aldı dənlə rəhmətli afət bizim uşaqlar, gətdik, onu da gətdik, yola saldıq. Bu rəhmətli Zakirlə bu Ələs dedi ki, biz gedək ora ştaba, mərhum Şabana. BMP ora çıxıb, papravəndi vuran kimi, Nəcməddin otdu evə, ştabı da yandırdı orada, Ağdərədəki ştabı. Yandırdılar, qaçdılar. Heç onun dalınca güllə datan olmadı, heç erməni onun dalınca sənəcət datmadı. Özlərin adamı da aratır. Bunlar qarşı gəldi Mərq Şabana. Mən dedim, Zakir, getməyim. Zakir rəhməti ilə Ələs gəldi ora. Gələn kimi ikisində diri iftifara ki, bunları gülləliyim. Öbürlər hanı əsas mənə axtarırdı. Deyib ki, getdilər. Biz
Zada çatanda, Livon arxa çatanda, çata çatda. Gördüm Niva elə gəlir. Toz dumanı olub, Niva elə gəlməsə, bildim ki bizim dalımıza gəlir. Tez biz gizləndi, orada yondurmalar var. Altta girdik ki, sən demə, işte görsələr bizi, onları qıracağım, hamısını güləyəcəm, neçə zor olsun. Onlar bizim dalımıza gəlir, özləri Nəcməni göndərib, uşaqları bizi aparsa, hamımızı güləyəcək orada. O da gəldi, fırlandı, bizi tapmadı, qayıtdı, getdi. Getdi, biz adalıq çaydan, Tərtər çayından çıxdıq, gəldik. Çaydan da çıxdıq, asfaltdan, yol maşınlarından gəldik kəndi rayona. Gəldik, maşallah müəllimlə, Mamet müəllim getdi. Gedəndə geyib ki, ikisini də tüfərə diriyib, gözlür ki, bizi tapsınlar. Biz ara tapır. Mən o tapıcı etsə də, mən nə razveç qızım, nə kəşfiyyatçı idim. Uşaqlar da götdüm, mən gəldim. Maşallah müəllim getdi, rəhmətliklər. Getdi, onları aldı, yoxsa onları öldürmək istəyirdi Nəcmədin. Ağdaranı verib gələndə, həmin baxdın, Tərtərdə Zakir var, Zaxar, bax, bizim qərbətdən durub dəqiqə. Yaxasından tutdu onun, Nəcmədinin. Dedi, sən verdin, dedi Ağdaranı erməniyə. Deyəndə, dedi, komandir sabaha kimi dedi ki, texnika gəlir, erməni texnikası, niyə hiç vurmadın? Mən koordinat verdim, niyə vurmurdunuz? Mən dedi, komandir koordinat verdim, niyə vurmurdunuz? Vurmadı, söhürdü. Təsadüfən birini vurduru, o da nətər oldu. Mən özüm təxmini hesabladım ki, bu dərədən belə çıxanda, bu pavarotu zadda, kasibetdə. Bu, mən dedim, koordinatda aşağına atır. Mən indi yuxarı koordinat verəcəm, aşağına atan da onu tutacaq. Elə də oldu elə, təsadüf tutdu, ondan sonra atmadı. Nə qədər dedim, atmadı. Allaha and olsun, nə qədər dedim, atmadı. Zaxar da xitayına tutdu ki, komandir bir belə dedi, niyə vurmadım? Dedi, o bir aytiyev o, bunu götürün deyəndə, mən çıxdım qaz durbasınıza, o səhvi özümə bağışlamıram, vura bilmədim ona. Mən ölənə kimi də o səhvimi bağışlamayacaq ölümə. Qalxdım, dedim, bunu vurun, götürün, bunları qırın, azdan az olurlar, çoxdan çox. Belə tunel kimi durdular, apardılar, mən səhv elədim, gərək onun axranasının birini vuraydım, onu da qaçacaqlar. Onun özünü vura bilərdim və Qarabağda onunla da qutarardı, heç bir belə də şəhidimiz olmazdı. Bax, bu mənim böyük səhvim olub. O səhvində cəzasını çəkirsən də. Bəli. Ağsaqqal, bayaq qeyd etdiniz ki, yəni iki vertolyot, yoxsa bir samolyot, bir vertolyot? Bir vertolyot, iki vertolyot. Bir dənə o xırda, qırmızı, sarı belə rəhli vertolyotlardan. Onlardan sizə hansısa bir, tutaq ki, ad verməkmi? Hani, heç vertolyon qınçqası verdilər mi ki, onu da verirlər? Sən sağ ol. Sonra oldu 19 nömrəli hərbi hissə. 703 nömrəli hərbi hissənin tərkibində ayrıca moto atıcı batalyon yaratdılar, tabur. Ağcakətdə yerləşirdik. Onda da təxribatlar eləyirdilər. Çox təxribatlar olurdu. Və gedirdik Ağdərədən belə hər yer. Çünki Ağdərəni artıq vermişlər erməniyə. Onlar da tez-tez bura gəlib təxribat, Ağbulaqda yangın elədilər, vurdular. Ancaq onun izini biz apardıq Ağbulaqdakı hadisəni. Adam da ölmüşdü. Rəhmətlik Valerikin maşında bir kombi zədi vardı, Moskvic. Onu da yandırmışdılar. Ağbulağı, ümumiyyətlə pavilyonu yandırmışdılar. O Laçın qırğınında da izlərini apardıq. Onların. Keçdi, getdi qaranlıqdan ana. Laçınları ki, qırmışdılar. Birinci, lap birinci İrşad. Balıqayada. Hə, lap birinci İrşad çatmış.